1990-cı il 15 iyun Azərbaycan tarixinə milli qurtuluş günü kimi daxil oldu. Dövlətçiliyimiz yoxalma təhlükəsindən xilas oldu. Tariximizə milli qurtuluş günü kimi daxil olan 15 iyun sadəcə təqvim bayramı deyil, böyük ictimai, siyasi və tarixi əhəmiyyətə malik bir gündür. Ümumi lider Heydər Əliyevin 1993-cü il 15 iyun yenidən hakimiyyətə qayıtması xalqımızın çox əsrli tarixinə talihçülü möhtəşəm siyasi hadisə kimi daxil oldu. Azərbaycanda qurtuluş tarixi Naxçıvandan başlayaraq Azərbaycanın müstəqilliyinə gedən yolun tarixinin əsasını ümumi lider Heydər Əliyevin səyləri və cəsarəti sayəsində məhz qadim diyar Naxçıvanda qoyulub. Xalqımız 15 iyun milli qurtuluş gününü hər il böyük əhval ruhu ilə qeyd edir. Tariximizə milli qurtuluş günü kimi daxil olan 1993-cü ilin 15 iyun günü onu qiymətləndirənlər, dərindən dərk edənlər üçün çox əzizdir. Vətənini, xalqını sevən, həmin çətin, ağırlı günlərin dəhşətlərini yaşayan, hadisələri gözləri ilə görən insanlar üçün 15 iyun əsl qurtuluş və Azərbaycanda ölüm-dirim mübarizəsinin tarixidir. Bu tarixi yaradan isə yenə də Azərbaycanın inkişafında, müstəqilliyində, gələcəyində müstəsna rol oynayan, daim xalqına arxalanan və xalqa arxa olan bir insandır, Heydər Əliyevdir. Ümummilli lider Azərbaycanı bir xalq, vətən, dövlət olaraq çox sevirdi. Azərbaycanlı olduğu ilə fəxr etməsi, Azərbaycan kəlməsini gözləri yaşara-yaşara deməsi ulu öndərin vətənə olan sevgisinin sübutudur. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qurur mənbəyidir. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Ümummilli liderimiz daxili və xarici qüvvələrin dövlət çevrilişi, sui-qəsd və təxribat cəhdlərinə baxmayaraq, öz həyatı, sağlamlığı bahasına gecəli gündüzü fədakar əməyi hesabına Azərbaycanı müstəqil dövlətə çevirdi. Müstəqilliyimizin qarantı olan milli ordumuz formalaşdırıldı. Bütün bunlar onu gətirib çıxardı ki, Azərbaycan dağılmaqda olan ölkədən, inkişaf edən, tərəqqiyə qoşulan ölkəyə, vətəndaş müharibəsi astanasında olan ölkədən, vətəndaş həmrəyliyi olan ölkəyə çevrildi. Bu nailiyyətlərin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan müstəqil dövlətçilik prinsipləri zaman keçdikcə daha da möhkəmlənir. Çünki bu iş, bu siyasi xətt müasir şəraitdə Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən uğurla həyata keçirilir və davam etdirilir. Tanıtdı dünyada varlığımızı ulu bir sərkərdə.
ulu bir öndər. Hara baxırsan sanşanələri, özündən sonraki abidələri. Bizləri tərk etmir xatirələri. Ulu bir öndər, ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi. Onun qüdrətini yer üzü bildi. Allah onu yurdumuza yetirdi. Ulu bir sərkərdə, ulu bir öndər. Özündən sonra bir davamçı qoydu. Onun da bu yolu Heydər yoludur. Haqqa qaysa da xalqın düşünər. Ulu öndər, ulu bir sərkərdə, ulu bir öndər.